deməli, ötən gün hörmətli Ədalət müəllim Ədalət Verdiyev hərbi ekspert çox maraqlı bir görüntü paylaşdı Facebook hesabında. Gördüm. İndi mən üzr istəyirəm, xahiş edirəm efir rejissorumuzdan o foto şəkli də izləyicilərimizlə bölüşsün. Dünən bölüşmüşdük, bir daha bölüşək. Onun kənamı deyirsiniz. Bəli, bəli. Deməli, Abdullah müəllim, Beynəlxalq Qırmızı Xaç Komitəsinin Xankəndidə yerləşən ofisində hərbi məqsədlər üçün istifadə olunan kosmik rabitə qurulsun müşahidə olunur. Təsəvvürün açıqlama verirlər. Arxasında indi görəcəksiniz foto şəkildə. Arxasında bir kosmik rabitə qurulsun müşahidə olunur. Və bu gün də Azərbaycanın ən ciddi problem yaşadığı məsələ nədir? Həmin o GPS-ləri sıradan çıxarırlar, orada müəyyən qurğular hava məkanımıza hədəf alıblar və bunu edən Zeyr müəllim, Abdullah bəy, sadəcə ermənilər deyil. Ruslar da bu məsələdə əsas pay sahiblərindən biridir. Belə görürük ki, bu Qırmızı Xaç Komitəsi də başının üstündə, baxın, baxın o foto şəkildədir. Rusbə, mən o məsələnin üstünə çox getmək istəmirəm. Dəyərli dostumuz da dəvət edirəm ki, biraz tələskənlik nümayiş etdirməsin. Yəni, o adicə bir peyk antenasıdır. Beynəlxalq qurum orada yəni, bəzi məlumatların ötürülməsi və alınması üçün. Yəni, onun hər hansı bir hərbi təyinatı yoxdur. İnciməsin. Onu əminliklə deyə bilirik mi, hərbi təyinatı yoxdur? Əlbəttə ki. Orada nə hərbi təyinat var ki? Adicə, krosun antena yoxdur. Krosun antena kimi bir şeydir. Onun nə hərbi təyinatı var ki? O radar döyür, o adicə bir peyktir. Neysə, yəni o məsələnin üstünə çox getmək istəmirəm. İndi ondan da bizə qarşı başlayacaqlar. Məsələ burasındadır ki, biz beynəlxalq qurumlara qarşı öz sərt üzümüzü göstərməliyik. Ya bunlar adam olacaqlar, bu erməniləri başa salacaqlar. Azərbaycan Prezidenti dünən Blinkenə izah elədi ki, biz Ağdam Xankəndi yolunu təklif eləmiş. Qardaş, sol qulağın sağ əlindən qaçmağa nə ehtiyac var sol əli olduğu yer? Elə qal, utanma. Yaxın məsafədən götürür yükü apır da, əgər sənin doğrudan da niyyətin saf niyyətdirsə, acından ölən araiki yedizdirmək istəyirsə, Ağdamdan tez çatdır, bir də ürəyi gedir acından. Nəinki Ermənistandan gələnə qədər. Elə deyir, utanma. A, sənə normal yolda təklif edirsən, sən bunu istəmirsən. Niyə? Bu Spike nədir? 19 dənə o tırı düzmüşsən. Spike kimindir? Koçaryan. Ay, sağ ol. Koçaryan kimdir? Koçaryan da... Ay, sağ ol. Yəni, bu incəliyə, üzr istəyirəm, çıxardı bulağın gözünə taxmaq lazımdır ki, siz əgər ağırlısınızsa, biz də sizin oxuduğunuz kitablardan, biz də sizin nəfəs aldığınız, belə deyirdi, dünyada nəfəs alırıq. Biz bunları görürük. Bu hamısı Rusun, erməninin oyunuydu. Mən dünən axşam saatlarında bir saytda baxıram. Sənimə bu günləri görüş olmalıymış. Separatçıların nümayəndələrinə Azərbaycan rəsmiləri. Bu görüşü pozmaq üçün bu hoqqabazlıq dövrəyə buraxılmalıydı. İndi bəzi detallar aydınlaşdırılır. Əvvəla yenə deyirəm, Azərbaycan həddindən artıq bu, belə deyək də, yumşaqlıq nümayiş etdirir. Qardaş, o erməninin ləzgidən, tatdan, avardan, digər millətlərdən fərqi nədir, qardaşım? Rusbə, bəlkə, Abdullah, bəlkə mən nədənsə, nəyisə mən düzgün demirəm. Bunlar niyə fərqləndirilməlidir bu ermənilər? Üzərim, burada bir şey var. Bax, doğrudan çox ciddi məsələdir siz dediyiniz. Çünki arxasında duranlar var. Baxın, indi hələ biz, siz deyirsiniz, biraz Azərbaycan güzəş deyilir. Ancaq mən hesab edirəm, çox riskə də gedirik. Bu dünya, bu qərb dünyası Kosovanı tanıdı və Serbiyanı parça-parça elədi. Bunlardan hər dəqiqə nəsə gözləmək olar və beynəlxalq məhkəmə onlarla bağlı qərar qəbul elədi ki, ərazi bütövlüyü daxildən deyil, pozula bilməz. Yəni, Kosova çıxırsa Serbiyanın ərazisindən, bu ərazi bütövlüyünün pozulması deyil. Ərazi bütövlüyüdür, yalnız kənardan müdaxilə nəticəsində pozula bilər. Yəni, Ermənistan hücum elədi. Azərbaycanın torpaqlarını tutdu, bu ərazi bütövlüyünün pozulmasıdır. Ancaq Qarabağ müstəqil olur, ərazi bütövlüyü pozulmur. Bax, bu beynəlxalq məhkəmə Azərbaycanla bağlı, Laçın dəhlizinlə bağlı iki dəfə qərar qəbul edir. 22 fevralda, bir də iyulun 6-sında aç deyir, orada maniyyəsiz hərəkət təmin olunmalıdır. Harada yazılı bu? Nəyin əsasında deyirsən bunu? Yəni, biz yeri gələndə təbiidir ki, bunların bu zorbalığını nəzərə almaq məcburiyyətindəyik. Amma siz təhlükəni görmürsünüz ki, bu gedişdən onlar Qarabağı növbəti mərhələlərdə müstəqil kimi tanıya bilərlər. Ona görə elə biz də, bizim elə addımlarımız da ona yönəlib ki, əl yeri qoymayaq. Əl yeri qoymayaq. Bax, burada çox kəskin addımlar atmağa da biraz risk eləmirsən. Çünki baxın, indi o 10 noyabr sazişi imzalananda hamı deyirdi ki, niyə girmədik Xankəndinə? Buradan bura xırda bir, deyək ki, 19 maşının qabağını almışıq ki,
elədiklər şeyə bax, hakiyə bax. İndi təsəvvür edin ki, o dövrdə girsəydik və 1-15 ermənini özləri öldürsəydilər, gələ bir plan da var idi. Ondan bu arada sonra, bugün də var həmin plan. Ondan sonra bu dünyanın, üstəlik, Zərmən, bir şey deyim sizə. Həmin dövrdə Amerika bir mənalı şəkildə ermənilərin tərəfində idi. Onda çünki Ukrayna müharibəsi yox idi. Və Rusun iç sözünü hələ tanımamışdılar. Və Ruslar da biraz çalışırdılar ki, Azərbaycana meyilli mövqe tutsunlar. Onu da etiraf eləmək lazımdır. Və müharibənin gedişində də 25 oktyabra qədər neytral oldular. O qədər ciddi kömək eləmədilər. 25 oktyabrdan sonra başladılar o silahları daha da artırmağa İran vasitəsindən. Demək istədiyim odur ki, o dövrdə təhlükə daha çox idi. Ancaq indi baxırsınız, Azərbaycan heç kimin gözləmədiyi addımları atır. Ancaq dünya ermənilərin gözlədiyi reaksiyanı vermir. Paşinyan da etiraf elədi bunu. Biz daha ciddi şey gözləyirdik. İndi gözləyirlər ki, dünya Azərbaycana qarşı sanksiya tətbiq eləsin, nə sən niyə Qarabağ ermənilərinə qarşı bu humanitar mühasirə yaradıbsan, nə edibsən? Bu tərəfdən Azərbaycan heç ağla gəlməzdi bu Vaqif. O adı ona kim qoyub, mən bilmirəm. Azərbaycanlı övladı, deyə o? Çox qəribədir, Vaqif Çərkəz. O ailələrindən biri Azərbaycanlıdır, biləsiniz siz. Doğrudan deyirəm. Anası Azərbaycanlı. Bəli. Çox qəribədir. Hə, demək istədiyim odur ki, Çərkəzin oğlu, deyə onlar hamısı o Azadın oğlu, Çərkəzin oğlu. Onlar qədim peşələrə rəsmi şəkildə yazılmır onlarda. Ancaq demək istədiyim odur ki, heç kimin ağlına gəlməzdi ki, bu humanitar fəlakət nağıllarını danışanda ermənilər, burdan Vaqif məsələsi ondan qabağa keçsin. Yəni, Azərbaycan kifayət qədər cəsarətli mövqe tutub. Bunun artığına getmək də riskdir, sizin sözünüzü. Ancaq mən hesab edirəm ki, davamı gəlməlidir, qısa fasilələrlə sonraki addımlar da atılmalıdır və sizin təbii ki, onlara açılığınızı hamımız bölüşürük. Biz ermənilərə imkan verməməliyik ki, bundan sonra onlar nəyəsə bəhanə eləyib, yenə bu separatizmi alovlandırmağa çalışsınlar. Bəlkə, meeting keçirdirlər. Ermənistanın himni çalınır. Ay kim? Siz xəstəsiz, nəsiniz? Ermənistanın himnini burada niyə çalırsınız? Paşinyanın pulunla dolanırlar. Bax, Paşinyanın mətbuat konfransında bir maraqlı şey dedi. Bu, deyirlər ki, Paşinyan qərbə yaxınlaşmaq istəyir, nə edir? Rus sürmənamlarının çıxardılması ilə bağlı 10 noyabr bəyanatında açıq hökum var. 5 ilin tamamında. 5 ilin tamamında 6 ay qalmış. Tərəflərdən biri əgər uzatmaq istəməsə, deməli uzadılmır. Hər dəfə bir mübahisə olanda Paşinyan 10 noyabr bəyanatına istinad edir. İndi nə desə yaxşıdır, deyir ki, Federal Məclis Rusiyanın əskərlərini bura göndərəndə qərar qəbul edib. Və orada yazılıb ki, Qarabağda insan ölümünün qarşısını almaq üçün biz oraya əskər göndəririk. Deməli, əgər Rusiya çıxırsa, üstünə məsuliyyət götürür ki, burada artıq insan öldürülə bilməz. Əgər ölsə belə çıxır ki, günah Rusiyadadır. Yəni, dolayı yolla demək istəyir ki, hələ biz sizə deməsək ki, təhlükə yoxdur, siz oradan çıxmayın. Razılaşıblar. Sənin imzaladığın bəyanat var, sən nədən danışırsan? Rusiya ilə Ermənistan, Rusiya sülməramlı adı altında onun cinayətkar dəstənin bundan sonra, 2025-dən sonra da orada qalmasını razılaşdırıblar öz arasında. Və bu haqda da qardaş Türkiyənin məlumatı var. Türkiyə prezidentinin ki, 2025-də Rusiya oradan çıxacaq. Bu sadəcə hər ikisinə eşitdirirdi ki, siz oradan çıxmalısınız. Türkiyə prezidenti ilə sıradan adi bir bəyanat deyildi. Onu Vilniusdə, o NATO samitində səsləndirdi. Məsələ burasındadır ki, bu günləri Paşinyan nahara qədər bir söz deyir, nahara qədər bir məlumatı oxuruyor buradan, nahardan sonra ya qərbpərəs mövqeyi, nahardan sonra ruspərəs. Ya nahara qədər ruspərəs, nahardan sonra qərbpərəs. Oynayır da, oyununu oynayır. Mən bayağı ayı dedim, 8-ci ay. Abdurrahman, 2022-ci ilin 12-ci ayında sülh müqaviləsi imzalanmalı idi. Düzdür, 2022. 2023-ün dekabrına yaxınlaşırıq, 4 aydan sonra. Həs sülh müqaviləsinin sərifi də sən demək yoxdur ortada. İndi bunun sözünə inansın. Nə qədər ki, ermənilərə güzəşt eləyəcəklər olacaq. Ona görə də mənim narahatçılığım bilsin də, hər ötən gün silah gəlir, sursat gəlir, dəstək gəlir, bəyanatlar gəlir. Avropa ədalət adı olan ədalətsiz bir məhkəmə bir fikir səsləndirir. Olmaz ya belə şeylər. Olmaz. BMT qətnaməsi ilə, BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi. Bu ərazilər sırf Azərbaycan ərazisidir. Nə oldu? Dünənki o sənəd qüvvəsini itirib bəyəm. O sənəd qüvvəsindədir. Azərbaycanın ərazisi bütövlüyü, Rus bəy, dəyərli avtadınlar.
Bu sənədlərlə tanınıb. Amerikası da, Fransası da, Rusiyası da, hamısı tərəfindən. Biz bu sənədləri unutmamalıyıq. Biz elə tuturuq 2020-ci ilin 10 noyabr, 9-10 noyabr bəyanatı. Onu da nə Rusiya, nə Ermənistan. Faktiki olaraq ölü bir sənəddir o. Yerinə yetirilmir. Ruslar da etiraf edir ki, artıq ölü bir sənədə çevrilib onun noyabr bəyanatı. Hadi ermənilər öhdəliklərini yerinə yetirmirlər. Dördüncü bəndi ümumiyyətlə heç danışmırlar. Elə bir ağızları qıfıllanıb. Hər şeydən danışır. Yerin altından, üstündən, kosmosdan, nə bilim, gəmilərdən, taxıldan. Putini deyirəm, Lavrovu, hamısı, Paşinyanı. Haqqırış, imzalanırsa nə? Dünən yasrağa gün. Elə deyir, biraz köbud desin. 2020 haradaydı, o günləri idi də belə götürün. İmzalı hörmət elə də. Nə hörmət elə? Özür dilerim, burada baraklı bir şey var. Deməli, orada rus dili mətnində bunların nəyə malik olacaqlar açıq yazılıb. Atıcı silahlar yazılıb. Atıcı silahlar. Bizimkilər götürüb tərcümə ediblər odlu silah. Odlu silaha minamyot da daxildir. Ancaq atıcı silaha daxil deyil. Üstəlik, indi bunların vertolyotları da var. Halbuki, orada sənətdə açıq yazılıb. 90 zirehli maşın, bəli. 380 da başqa maşınlar. Vertolyot olmamalıdır. Və üstəlik, təhlükə var ki, bunlar o helikopterlərlə yenə kontrabanda daşıyırlar, yaxud kimlərisə aparada bilərlər. Sən Arayın qızı öz əmisi qızı idi ya. Hədə əmisi qızının toyuna necə getdi Qarabağdan? Helikopterlə apardılar da. Sadəcə Azərbaycan tərəfi yumşaqlıq eləyir. Azərbaycan tərəfi deyib ki, orada separatçıların biri əgər o helikopterlə İravan ərazisinə gedəcəksə, biz o hava məkanını bağlayacaq. Bəzi şeylər var, biz açıq demək lazımdır. Bizə demirlər. Açıq deyirəm. Mənim şəxsən məlumatım var ki, o helikopterlərlə nələr aparıb, nələr gətirirlər. Biz özümüzü neçə vaxtı dağıdırıq ki, mən deyim, öz payıma deyirəm. A, qardaş, bağlayın o hava məkanını. Bağlayın o hava məkanını. Ona sərf eləmir oradan skanerin yanından keçmək. Çünki ona sərf eləyir. Xocalıdan əlimiz harakı çatmır. Oradan kim getdi, kim gəldi, nəyi apardı, nəyi gətirdi. Nəzarət etmək imkanımız yoxdur. Bundan da əlavə, hörmətli Üzeyir bəy, indi o aeroportun üzərindəki bayraqlara da bir diqqət yetirək də. Dırnaq arası bu əski parçasında asıblar Rus bayrağının bölünü. Qardaşım, onu tutaq ki, baxın, onu tutaq ki, başa düşdü ki, bu təxribat. Erməni bayrağının nə işi var Xocalıda? Yəni, Ermənistan bayrağının Xocalıda mən həqiqətən bir məntiq tapa bilmirəm, anlaya bilmirəm ki. Nə deyib Ermənistan? Ermənistan deyir ki, məndən əl çəkin. O Rus, o da siz. Açıq şəkildə onu deyir. Ermənistan bayrağı nə işi var Xocalı aeroportunda? Mən anlamıram bunu. Ona görə ki, biz. Ünvanı biraz sərt. İndi rəsmilər bilirəm, diplomatiya adamlar indi uzun illər dövlət içində də çalışıb. Bilirsiniz, belə məsələlərdə biz mətbuat olaraq bu rusların başından vurmaq lazımdır. Gəl bu yerə soxun. O əski parçası var orada üçüncü. Ermənistanı başa düşdük. Sənin belə də gör müttəfiqi və xoş gəlmək üçün oradan gedib zəhərlənirsən, oradan gedib qidalanırsan, başa düşdük. Bu separatçıların bayrağı nədir? Onu kim tanıyır? İndi baxın, bugün səhər-səhəri nə görmüşəm? Deməli, separatçılar Moskvaya müraciət ediblər. Rusiya Xarici İşlər Nazirliyinin 4-cü deməli, idarəsinin rəisi onlara cavab verir. Fikir verin. Rusiya Xarici İşlər Nazirliyinin 4-cü idarəsinin rəisi separatçılara cavab verir. İndi mən başa düşə bilmirəm. Rusiya Xarici İşlər Nazirliyi hara, separatçıların məktubu ilə yazışmaya cavab vermək hara. Bugün mənim səhifəmdə var, dəyərli Rus bəy, girib o yazını, hətta efir rejissoruna da ata bilərsiniz, qoy o, deməli, cavabı göstərsin. Dəhşətdir, abutalım əlim. Bunlar bizlə, bilirsiniz, o bayaqları dedimi, bizlə belə vaxt doğuda, bir gün təmas yaradırlar, bir gün məktuba cavab verirlər, bir gün, görürsünüz necə, Arayıqın məktubdan sonra aləm qarışır bir-birinə, Putinə məktub ki yazdı, Paşinyan apardı, Paşinyan Peçkin apardı ora, gələndən sonra qızışdırırlar. Paşinyan ora əl atır, bura əl atır, səfirlərlə görüşür, Amerikanın, dünənləri Terpetrasyan, Amerikanın deməli, İravandakı səfirlə görüşür. Maraqlı açıqlamalar da fikir verin. Fikir verin, görün hansı proseslər gedir. Valla bizi faq qarşısında qoyacaqlar, Abdullah müəllim.